COVID-19 Delta Omikron virus eynidir. Ştamlar isə fərqli. Omikron ştamı ilk növbədə sürətlə yayılır. Lakin xəstəlik daha yüngül keçir və ölüm riski daha azdır. Növün fərqliyinə gəlincə isə boğaz ağrısı, burun axması, hərarətin yüksəlməsi, halsızlıq, zəiflik və digər əlamətlərlə müşahidə edilir. Bəs virusa yoluxanlarda COVID-19-un hansı ştam olduğu necə müəyyən edilir? Omikron ştamını müəyyən etmək üçün PCR testi kifayət etmir. Beləliklə, PCR testi orqanizmdə virusun olub-olmamasını müəyyənləşdirir. Omikron ştamının olmasını müəyyənləşdirmək üçün isə gen artıcılığı testindən istifadə etmək lazımdır. Omikronda estrogen çatışmazlığı baş versə də, bu zaman demək, omikron ştamında estrogen çatışmazlığına rast gəlinsə də bu tam olaraq da dəqiq effekt verir. Beləliklə gen yaradıcılığı testinin aparılması mütləqdir. Həkimlərin fikrincə bütün ştamlar bir virusun mutasiyaya uğramış variantı olduğuna görə mövcud olan testlər universaldır. Yəni sadəcə infeksiyanın aşkar olub olmamasını müəyyən edir. Əgər sizdə minimal iş şəraitində və yaxud istirahat şəraitində tənəffüs nəfəsliyi olursa, pulsus metrin göstəricisi 94%-dən aşağıdırsa, temperatur 38 dərəcədən yuxarıdırsa, mütləq həkimə müraciət etmək lazımdır və bu koronavirusun orqanizmində artıq təhlükəli bir vəziyyət aldığının göstəricisidir. Koronavirusdan qorunmaq üçün 2 doza peyvənddən və 1 doza qüvvətləndirici booster doza peyvənd vurdurulması tövsiyə edilir. Həmçinin ikinci genik vərdişlərdə əl yuma sosial məsafənin qorunması da kütləvi immunitet yaranmaya xidmət edir. Ştamlar fərqli olsa da virusdan qorunma yolu eynidir. Maska taxmaq, ara məsafəsini gözləmək, fərdi gigiyena qaydalarına əməl etmək, ən əsası isə peyvənd olunmaq. Akif Şükərimli, İlçin Əsəd, Yenilik Gündəlik bilgi paylaşmaq üçün.